Bura bizim Qarabağ şəhərlərinə. Qarabağ əllərinə qarışdırma. Sürdüm mənim. Bugün Soğan rayonunda Dünya Laboratuvarları Mədəniyyət Mərkəzinin Aynı Nəzarət Koalisiyasının sədri Qasım Məmmədov təşkil ediyor. Sizin bildiğinizden bilgiler. Hakim Yolması'na ilk yılda size çıkış vermeden evvel şəkərimizi bir deyəlim ama Allah bütün şəhərlərimizə rəhmət eylesin. Hoş geldiniz. Buyurun. Əziz Aksakallar, əziz şəhid atası, bizim uzay bizim 30'larda. Şəhid bizim Aksakal rayon təşkilatının üyələrini hər birinizi salamlayıram. Demək istəyirəm ki, bu günlər məndən də cəsarətli, məndən də hörmətli, məndən də böyük titullara malik dövlət üçün, torpaq üçün, Qarabağ üçün, iki müharibənin iştirakçısı olmuş Azərbaycan ordenindən layiq görülmüş. İkinci müharibədə də zorlu ilə 15 qüvvətin məsafədə ön cəbhədə Qarabağ müharibəsinə iştirak edən əzimiz. Eyni zamanda İctimai Hərbi Koalisiyasının həm sədri, vəzifələrimizi görmüşük ki, bizi insanlar bilsinlər ki, ictimai təşkilatlarda bu vəzifə mütləq vacibdir. Zahir yaşamak başlayır. Və məlumat almışlar ki, bizə Vətən Müharibəsi məqamanımızda var. Belə bir işte, Vətən Müharibəsində iştirak eləmişsiniz. Oğuz dünya çempionunu gördüm. Buradadır mı uşaq? Yoxdur. Tahir? Hə, yox. Bizlə idi. Mən ümumiyyətlə Aksafa və Qazağı heç vaxt bir-birindən ayırmıram. Belə bura Səməd Vurğunun yurdudur. Səməd Vurğunun adına haqdayıq. Bura bizim Aksafanın, Yazıçlar İttifaqının qərargahıdır, nümayəndəliyidir. Eyni zamanda Qarabağ xariclərinə yardım, Qayğı İctimai Birliyinin ofisidir. Mən ilk növbədə rayon rəhbərliyinə təşəkkür edirəm ki, rayon rəhbərliyi qeyri-hökumət təşkilatı olaraq, qazilərin adı ilə bağlı olaraq, Vətən Müharibəsi adı ilə olaraq bu təşkilatlara yer verir, onlara etimad göstərir. Bilir ki, onların ətrafında axmaq insanlar toplaşmayacaq, dövlətini, dövlətçiliyi sevən insanlar toplaşacaqlar. Şəhidinin hörmətini, ehtiramını saxlayan insanlar olacaq və içimizdə olan təsadüfi, rəiyyət olan, pis-pis vərdişlərə, meyilləri olan insanlardan uzaq olacaq. Ancaq çalışacaq, onları da atmayacaq, onları da düzgün yolu gətirəcək. Çünki ana bir fiziki məhdudiyyətli uşaq doğursa, onu öldürürük, atmırıq. Onu saxlayırıq, onu xidmət edirik, ona qulluq edirik. Ondan nəfəs alırıq. Hər bir cəmiyyətimizin hər bir təbəqəsinin övladları da bizim övladımızdır. Biri ağıl olur, biri dəli olur, birinin talihi biri olur. 5 qardaş, biri fərqli olur, biri türməyə düşür, türməyə düşür, biri hakim olur, biri həkim olur, biri avar olur. Hər şeydə var. Biz də mütləq cəmiyyətimizin saflaşdırılması üçün, dövlətimiz üçün, vətənimiz üçün, əsl vətənpərvər və şəhid qazi balaları yetişdirmək üçün biz onları da müsbət tərəfə yönətməliyik, ictimai aksiyaya dəvət eləməliyik, qınaq eləməliyik. Eyni zamanda mən yenə də rayon rəhbərliyinə ona görə təşəkkür edirəm ki, bugün şəhid atası Murtuz müəllim, əziz dostum, qardaşım, eyni zamanda bizim təşkilatın fəxri üzvü Ceyhun müəllim, regional təşkilatımızın sədr rəhbər müəllim çox hörmətli başçı haqqında yüksək sözlər dedilər, yüksək fikirlər söylədilər. Bu o deməkdir ki, artıq Azərbaycanda bir o qədər ictimai nəzarətə ehtiyac yoxdur. 10 il bundan qabaq yaranan təşkilat öz işini görüb, artıq cəmiyyət aktivləşib, ictimaiyyət aktivləşib
və dövlət də öz nəzarətini gücləndirib, islahatçı komanda gəlir, yeni başçılar, yeni gənc kadrlar, dövlətin nəzarəti də güclənib. Gördüyünüz ki, bu yaxınlarda bu bayram qabağı Qaxın icra başçısına həbs olundu, necə bütövlükdə. Bu həbslərin də olması, bu ictimai nəzarətin ilə varlığı deməkdir. Ancaq bəzən görürsən ki, həbsdə elə ictimai nəzarətin özünü həbs edirlər. Bunu da qəbul eləməliyik. Çünki vətən, dövlət, millət yolunda həmişə dahilərimiz də cəzalanıblar. Əziyyətsiz işin bəhrəsi olmur. Bütün bunların hamısı alın yazılı, ilahi qismətdir. Böyük milli qəhrəmanlarımız var, generallarımız var. Bu hadisə yerində də Allah taxtlarını açsın. Ancaq biz çalışmalıyıq ki, o yerlərdən də evlərinə dönən, cəza çəkmə müəssisələrindən evlərinə dönən məhkumluq həyatı keçirmiş insanları da biz cəmiyyətdən uzaqlaşdırmamalıyıq, inteqrasiya eləməliyik. Çünki, baxın, görün, bir cinayətkar gedir, bir kasıb, bir bizlə edir. Mən ümumiyyətlə, Akstafa və Qazağı heç vaxt bir-birindən ayırmıram. Bura Səməd Vurğunun yurdudur. Səməd Vurğun adına haqdayıq. Bura bizim Akstafanın, Yaşlar İttifaqının qərargahıdır, nümayəndəliyidir. Eyni zamanda Qarabağ ərazilərinə yardım, Qayğı İctimai Birliyinin ofisidir. Mən ilk növbədə rayon rəhbərliyinə təşəkkür edirəm ki, rayon rəhbərliyi qeyri-hökumət təşkilatı olaraq, qazilərin adı ilə bağlı olaraq, vətən müharibəsi adı ilə olaraq bu təşkilatlara yer verir, onlara etimad göstərir. Bilir ki, onların ətrafında axmaq insanlar toplaşmayacaq, dövlətini, dövlətçiliyi sevən insanlar toplaşacaqlar. Şəhidinin hörmətini, ehtiramını saxlayan insanlar olacaq və içimizdə olan təsadüfi, rəiyyət olan, pis-pis vərdişlərə, meyilləri olan insanlardan uzaq olacaq. Ancaq çalışacaq, onları da atmayacaq, onları da düzgün yolu gətirəcək. Çünki ana bir fiziki məhdudiyyətli uşaq doğursa, onu öldürürük, atmırıq. Onu saxlayırıq, ona xidmət edirik, ona qulluq edirik və ondan nəfəs alırıq. Hər bir cəmiyyətimizin, hər bir təbəqəsinin övladları da bizim övladımızdır. Biri ağıl olur, biri dəli olur, birinin talihi biri olur. 5 qardaş, biri prokuror olur, biri türməyə düşür, türməyə düşür, biri hakim olur, biri həkim olur, biri avar olur. Hər şeydə var. Biz də mütləq cəmiyyətimizin saflaşdırılması üçün, dövlətimiz üçün, vətənimiz üçün, əsl vətənpərvər və şəhid qazi balaları yetişdirmək üçün biz onları da müsbət tərəfə yönəltməliyik, ictimai hadisəyə dəvət etməliyik, qınaq eləməliyik. Eyni zamanda mən yenə də rayon rəhbərliyinə ona görə təşəkkür edirəm ki, bugün şəhid atası Murtuz müəllim, əziz dostum, qardaşım, eyni zamanda bizim təşkilatın fəxri üzvü Ceyhun müəllim, regional təşkilatımızın sədr rəhbər müəllim çox hörmətli başçı haqqında yüksək sözlər dedilər, yüksək fikirlər söylədilər. Bu, o deməkdir ki, artıq Azərbaycanda bir o qədər ictimai nəzarətə ehtiyac yoxdur. 10 il bundan qabaq yaranan təşkilat öz işini görüb, artıq cəmiyyət aktivləşib, ictimaiyyət aktivləşib və dövlət də öz nəzarətini gücləndirib, islahatçı komanda gəlir, yeni başçılar, yeni gənc kadrlar, dövlətin nəzarəti də güclənib. Gördüyünüz ki, bu yaxınlarda bu bayram qabağı Qaxın icra başçısına həbs olundu, necə bütövlükdə. Bu həbslərin də olması, bu ictimai nəzarətin ilə varlığı deməkdir. Ancaq bəzən görürsən ki, həbsdə elə ictimai nəzarətin özünü həbs edirlər. Bunu da qəbul eləməliyik. Çünki vətən, dövlət, millət yolunda həmişə dahilərimiz də cəzalanıblar. Əziyyətsiz işin bəhrəsi olmur. Bütün bunların hamısı alın yazılı, ilahi qismətdir. Böyük milli qəhrəmanlarımız var, generallarımız var. Bu hadisə yerində də Allah taxtlarını açsın. Ancaq biz çalışmalıyıq ki, o yerlərdən də evlərinə dönən, cəza çəkmə müəssisələrindən evlərinə dönən məhkumluq həyatı keçirmiş insanları da biz cəmiyyətdən uzaqlaşdırmamalıyıq, inteqrasiya eləməliyik. Çünki, baxın, görün, bir cinayətkar gedir, bir kasıb, bir... Bacadan vurub salona qədər qovdular və qələbəli zəfərlə başa çatdılar. Buna görə də mən Azərbaycan əsgərlərinə və Azərbaycan zalimlərinə, o cümlədən
Azərbaycan Ali Baş Komandanlığına öz minnətdarlığımı bildirirəm və çox sağ ol deyirəm hamınıza. Sağ olun, çok sağ olun. Çox sağ ol deyirəm. Bu əziz gün, Azərbaycan Silahlı Qüvvələrinin yaranması günü münasibətilə sizin hamınızı, sizin timsalınızda bütün xalqımızı təbrik edirəm. Hamısına da ümumi koyduğuna o bir tarafa göresi çok. Bunlara koydun değil mi? Saat 4 yaşı var. Yoldaşım bir yaşlı değil. Yoldaşım gelir, sabahleyin gelir, şöyle bana özü de şehit kızıdır 90 kilo. Ahmet Elmas Karmanoğlu. 2020 yılda yakın April ayı 17. Bütün dövüşlerde iştirak ediyor. Allah rahmet eylesin. Yaralanıp bir de kaldı. Fatih Merve. Şehit Abdullah Nihat'ın emsi de şehit olmuştu. Aha. Bu da bu sene 92'de şehit Nihat'ın oldu. emsi. Bir Hanım evde Nihat. şehit. Şehit Nihat. Ha, Nihat'ın Emsi de şehit. o buradadır. Ha, kentte de. Yok burada da. Ha, 92 yıl. Adam Ha, 92 yıl. dayan. Bizim babamız Allah rahmet eylesin. Sen Hasan yağlıyorsun. Onlar Böyle geçerdik ya. burada da Onlar 30 yıl onun da vaziyetleri her gün her hastalar. Milli ordunun ilk zabitlerisi ise 10 bin öncesi. 10 bin 12, 10 bin 12 öncesi. Tamam, şimdi yeter yoksa. Serholu aralarında. Bacımın oğlu da. Bacımın oğlu da şu yardım.
Salatalı kulağı var bir de bu sende. Ana kaderini öpler. Ellerini öpler. Allah sizden razı olsun. Öp məni anam kimi. Mən hər qəhərlənəndə. Tanrı səni qız deyil, oğuz yarattı mənə. Ruzi bərəkət oldun qızın sən evimizə. Ananın qucağında, ananın ağışında, babanın qucağında, mışın mışın yatırdım başlaca yaşında. İndi özün anasan. Halı qismətindir sənin. Nə anam var, nə atam, Selamlar olsun bunu nə anam var, nə atam, onların ətri səndə. Öp məni anam kimi, qızım mən hər qəhərlənəndə. Qəhərlənmə. Mən də vazgeçmişəm, onu çarşaf köpər.